Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məşhur Amerikalı aktrisa Joanne Linville 93 yaşında vəfat edib. Bill Azlent azı istinadən bildirir ki, bu barədə aktrisanın menedjeri məlumat verib. Onun sözlərinə görə aktrisa Los Angeles şəhərində həyata gözlərini yumub qeyd edək ki, aktrisa 100-dən çox film və televiziya proqramlarında rol alıb.